Dünən Xocalı soyqırımının 29-cu il dönümü ilə bağlı dünyanın bir çox yerində anım tədbirləri keçirilib, faciə qurbanlarının xatirəsi yad edilib. Dominant AS xəbər verir ki, Azərbaycanın Ukraynadakı səfirliyi tərəfindən isə Xocalı soyqırımı qurbanlarına qarşı hörmətsizlik edilib. Belə ki, Ukraynadakı Azərbaycan səfirliyinin binasının qarşısına Xocalı soyqırımı ilə bağlı ötən ilə aid tanıtım lövhəsi vurulub. Xocalı həqiqətlərini dünyaya çatdırılması məqsədi ilə xarici ölkələrdəki Azərbaycan səfirlikləri daha samballı təbliğat işlərinə, tədbirlər, aksiyalar, yürüşlər keçirmək, filmlər nümayiş etdirmək və s. imza atmağa çalışarkən, Ukraynadakı səfirliyimiz tərəfindən sadə bir poster hazırlatdırmağa belə cəhd göstərilməyib. Heç olmasa köhnə posterdəki bir rəqəmi dəyişdirərək tarixi 2021-ci il qeyd etməyiblər. Maraqlıdır, Ukraynadakı Azərbaycan səfirliyinin Xocalı qurbanlarına qarşı bu sayğısızlığı nədən qaynaqlanır? Olmaya səfirlik rəsmləri ciddi maliyyə sıxıntısı yaşadığından 26 fevralı köhnə posterlərlə yola verməyə çalışıblar və ya hələ də Xocalıda baş verənlərin fərqinə varmadıqlarını, anım gününün qeyd olunmasının mahiyyətini anlamadıqları üçün köhnə posteri layiq görüblər? Bəlkə də Ukraynadakı səfirliyimiz hələ 2020-ci ildədir. Təbii ki, bu sualların cavabı olmayacaq. Səfirlik nümayəndələri bu bağışlanmaz əməllərini də hansısa formada don geyindirəcəklər. Ancaq bizi bir sual daimə düşündürəcək. Azərbaycanın öz səfirliyi Xocalı soyqırımının qurbanlarına belə hörmət qoyursa, Xocalı həqiqətlərinin dünyaya çatdırılması üçün hansı işləri görə bilər? Ümid edirik ki, Xocalı faciəsinin qurbanlarını 2020-ci ildə hazırlanmış tanıtım lövhəsi ilə yad edən səfirlik rəsmiləri çox geç bu hörmətsizliyi aradan qaldıracaqlar.